insanlarda, vətən uğrunda qurban verirlər. Bunu sevən ürəkdən qonur bu unidə Azərbaycan can içində bir candır. Qarabağ əbədi Azərbaycandır. Şəhid Muradov Nadir 18 noyabr 1996-cı ildə anadan olmuşdur. 2 oktyabr 2020-ci ildə Kəlbəcər uğrunda gedən döyüşdə şəhid olmuşdur. sentyabr 2023-cü tarixli Köşkən Tam Orta Məktəbində anım günlə bağlı tədbir keçirildi. Biz hər birimiz şəhidlərimizi unutmuruq. Salam şəhid anası. Mən də sənin bir balam. Olmasan da qəhrəman. 27 sentyabr anım günü. Milli qürur günü. Sevgili Müftəliyev 1973-cü ildə anadan olmuşdur. 19 sentyabr 2020-ci ildə 2-ci Qarabağ müharibəsində Kəlbəcər uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. As a memorial day in our country, let's commemorate our martyrs with a moment of silence. Geçti hayalımda ağız gözel yurdum, dumanlar başımda dastan. İndi bədənim torpaqdır, ruhum nur. Vətənə sevgi duyan məni də duyur. İstəyim odur, yadlaşmayaq, yaşayaq yaddaşlarda. İstərəm yaşlanaq, yaşlandıqca hər ömür. Çünkü insan ölende unutulmur, unutulan da ölür.